Bugün de biz Məmməd Əvəzoğlu'nun bizim məktəbimizin müəllimi, istedadlı qələm sahibi, şair, həm qələmini hecə vəzinində, həm də əruz vəzinində sınayan və buna uğurla nail olan Məmməd müəllimin kitablarının təqdimatına yığışmışıq. Azərbaycan poeziyasında Məmməd müəllimin öz yeri var. Məmməd Əvəzoğlu hələ tələb olarkən, ali məktəbdə institutu oxuyarkən onun məzəli bayatları, qəzəlləri, şeirləri, müxtəlif mövzuda olan şeirləri çap olunurdu və oxucular o şeirləri rəğbətlə qarşılayırdı. Məmməd müəllimin yaradıcılığı çox şaxəlidir. Həm ictimai məzmunlu şeirləri, əruz vəzində yazdığı qəzəlləri, həm də ki, məhəbbət mövzunda yazdığı şeirləri çox maraqla qarşılar. Məmməd müəllim sözün yerini, dəyərini bilən, qədrini bilən şairlərdəndir, qələm sahiblərindəndir. O sözü ustalıqla işlətməyi bacarır. Yəni bu istedadı var Məmməd müəllimdə. O artıq 3 kitabın müəllifidir. Bu kitablar da oxucular arasında rəğbətlə qarşılanır. Düzdür, indiki dövrdə biraz mütaliə mədəniyyəti aşağı düşüb. Kitab oxunmur. Əlibala Hacızadə yazırdı ki, kitabların kitabı bağlanır. Amma biz çalışır ki, kitabların kitabını açaq, kitabları oxuyaq. Məmməd müəllimin də görürəm, əlizdə kitabları var. O kitabları oxumaq lazımdır, onlardan bəhrələnmək lazımdır. Məmməd müəllimin yaradıcılığında şəhidlər mövzusu xüsusi bir yer tutur. O şəhidlər haqqında çox təsirli, maraqlı şeirlər yazır. O şeirlər İnsanın hissinə, duyğusuna toxunan şeirlərdir, insanı kövrəldən şeirlərdir. Şəhidlərimiz canından, qanından keçən şəhidlərimizin xatirəsini poeziyada əbədiləşdirmək bizim borcumuzdur. Mən Məmməd müəllimi təbrik edirəm, ona bundan sonra da yaradıcılıqda böyük uğurlar arzulayıram. Sağ olun. Namərd güllər yan keçmədi canından. Razı olsun Allah bu qurbanından, vətən üçün axıdılan qanından. Hər damlası gül çiçəkdir general, şəhadətin mübarəkdir general. Bu torpağa qan ələndi bu səhər, belə acı görməmişdi bu bəşər. Sənin kimi vətənpərvər bir əsgər, bu vətənə çox gərəkdir general, şəhadətin mübarəkdir general. Əruz vəzində yazmaq da hər şairin işidir. Əruz qəzəli yazmaq doğrudan çətindir. Məmməd müəllim bunun ötəsindən gələ bilir. İndi də Məmməd müəllimin yaradıcılığı haqqında qısaca danışmaq üçün söz məktəbimizin tarix müəllimi, təsəvvür sözü direktor müəllimi Hacı Qəzməddin müəllimi. Hörmətli tədbir iştirakçıları, doğrudan da bu günləri bizim məktəbimizin müəllimi, həmyerlimiz Məmməd Əvəzoğlu'nun Şeirlər kitabının təqdimat mərasimidir və bu şeirlər kitabı ilə Məmməd müəllim şeir aləmində öz sözünü deyən bir şair səviyyəsinə yüksəlmişdir. Məmməd müəllimin yaradıcılığının ayrı-ayrı sahələri haqqında Məmməd müəllim qısa danışdı. Mən xüsusilə Məmməd müəllimin qəzəlləri barədə danışmaq istəyərdim. Oradan da Məmməd müəllimin qəzəlləri həqiqətən çox güclü, poetik gücə malikdir və mənaya malikdir və öz qəzəllərində həm müasir dövrümüzü, həm də ki, o dövrün xarakterini özündə əks etdirən misralarla sözünü deyə bilmişdir. Məmməd müəllim şəhidlər haqqında bir neçə onun güclü şeirləri var. Həm birinci Qarabağ müharibəsində, həm ikinci Qarabağ müharibəsində Şəhidlərimiz haqqında Məmməd müəllimin gözəl şeirləri var. Mənim xatirimdədir ki, Məmməd müəllimin şəhidlər haqqında birinci Qarabağ müharibəsindən sonra şeiri televiziya ekranlarında da getdi və onu tez-tez televiziyadan da həmin şeiri deyirdilər. Çox güclü şeirdir və şəhidlərimizin ruhuna həsr olunmuş, onların ölməzliyinə həsr olunmuş bir şeirdir. Ona görə də Məmməd müəllim hələ gəncdir. Hələ yazıb yaradan bir qüvvədədir. İnanırıq ki, gələcəkdə Məmməd müəllim daha güclü əsərlər
yazacak ve halkımıza hizmet edecektir. Mehmet Nağım'ın mühkem can sağlığı ve yaratılık uğurları hazırlıyor. Sağ olun. Herden ürəyindən şəhidlik keçir, yazan Mehmet Əvəzoğlu. Yığılır başına qohum qardaşın, axıdır sevənlər gözünün yaşın, ətrafın seyrinə qarışır başın, məzara qoymağa hamı gün seçir, herden ürəyindən şəhidlik keçir. Hamıya yetişir ölüm sorağı, Ər-Rəhman kəlməsi ən acı ağı, al əlvan geyinir məzar torpağı, doğmalar tələsik qara don biçir, hərdən ürəyimdə şəhidlik keçir. Mehriban görünür bütün insanlar, ruhuna xoş gəlir bu gözəl anlar, intiqam yanğılı gözəl cavanlar. Qəbrinin üstünə gəlib and içir, hərdən ürəyimdən şəhidlik keçir. Bu tədbiri əşə gətirən, bunun təşkilatçılığını edən kitabxanamızın rəhbəri Arzu müəlliminə öz dərin təşəkkürümü bildirirəm ki, Məmməd Əvəzoğlunun kitablarının təqdimatında bu gözəl şəraiti biçin yaradıb. Məmməd Əvəzoğlunun bizim dəyərli ziyalılarımızdan biridir. Onun kitabının təqdimatında bugün görüşmüşüm ora. Şiir sənəti Azərbaycanın ən qədim sənətlərindən biridir. Bədi ədəbiyyatda öz nümunəsini tapır, qalır. Bizim gözəl şairlərimiz var. Azərbaycan tarixinə baxanda gözəl şairlərimiz var. Nizami Gəncəvi, Füzuli, onlar hamısı şiir sənətində uşaqlar. Qəzəlin ən incə nümunələrinə qədər, incə nüanslarına qədər gedib çıxıblar. Qəzəl janrı, mən qəzələ xüsusilə toxunmaq istəyirəm, çünki Məmməd Əvəzoğlunun yaradıcılığında qəzəl janrı çox önəmli rol üstlənir. Qəzəli çox gözəl yazır Məmməd Əvəzoğlu. Çünki bizim cənubda qəzəli çox az bilənlər var. Qəzəl janrında yazıb yaradan çox az şair var. Onlardan da bir ikisi bizim elə əməklərimizdə biri Məmməd Əvəzoğludur, bir də bizim şairimiz Nur Məmməd Ağadır. Onlara diqqət gətirmək lazımdır, diqqət yönəlmək lazımdır. Şeiri insanlara, sözü insanlara çatdırmaq üçün şairlər. Bəzi şairlərimiz şeirlərlə çatdırırlar. Bəzi məsələlərdə görürsünüz şairlər, satirik şeirlər. Satirik nədir, nədən ibarətdir? Satirik bir məsələni gülümsədən formada, tənqidi formada, gülümsənmə formada, gülüş formada, gülüş formasında insanlara çatdırmaq üçündür. Məmməd Əvəzoğlunun satirik şeirləri də öz kitablarında, öz kitabında, şeirlərinin içində öz rolunu kəsb etmişdir. Mən ona bundan sonra da yaradıcılığında bundan sonra da müvəqqətlər arzu edirəm, uğurlar arzu edirəm. Bundan sonra da İnşallah onun kitabları, yaradıcılığı davam etsin. Hər şey inşallah Məmməd Əvəzoğlunun ürəyici olsun. Çox sağ olun, təşəkkür edirəm. Ana torpaq, müəllif Məmməd Əvəzoğlu. Şad günlər ilə nura boyansın ana torpaq. Bitsin bu savaş, qəndən oyansın ana torpaq. Bir gün Bakıdan Naxçıvana yollar açılsın. Təbrizə Dağıstana uzansın. Şəhərlər ata haqqında, ana haqqında, qardaş haqqında şeirlər yazılır. Mən bəlkə də Məmməd Əvəzoğlunun yaradıcılığında onun bir qardaş qəzəli var. Onu mən zirvə sayardım. Çünki məclislərdə də mən onun bu qəzəlindən həmişə istifadə eləmişəm. Qardaşın qədrini bil, çünki onun qüdrəti var. Əziz evladı, bəşər üçün həmişə qiyməti var. Demə yoxsuldur, kasıbdır, sənə dəyməz köməyi. Tutma yadlar ətəyindən, demə ki, sərvəti var. Yadı yadlar yaradıb, yad həmişə yaddır sənə. Bəd ayaqda görəcəksən ki, onun minnəti var. Kim ki, qardaş adını göylərə qaldırmış, inan, el içində adı var, hörməti var, izzəti var. Məmmədəm, yadlara bel bağlamadım çünki əzəl, elmin şüşrə ki, Məmmədi Nur Məmmədi var. Təşəkkür edəm.
Məhəmməd müəllim belə deyir, indi şairlərin belə yaş həddi olmur, əssən şairlərin yaradıcılıq dövrü belə deyək də, həyatı görüb götürəndən sonra daha yaxşı, daha gözəl çıxır. Belə deyək, Məhəmməd müəllim də istər, ağa da, özü də bunlar şairliyin gəncliyi hələ yaşlarındadır, belə deyək. Bunların hər ikisində, bu həyatda bu poeziyasında uğurlar arzu edək və yeni-yeni təqdimatlarda iştirak edək. Sağ olun. Belə tədbirlər bizim məktəbimizə silsilə halında olur və kitabxanada keçirilən tədbirlərin xüsusi təravəti var. Bunu da təşkilatçı Arzu müəllimədir, ona təşəkkür edirik. Yeni il qabağı da burada bir tədbir gözlənir, orijinal maraqlı bir tədbir hazırlayıb. İnşallah o tədbirdə də iştirak edəcəyik, o tədbirdə görüşənə qədər Məhəmməd müəllimə daha böyük yaradıcılıq uğurlar arzusu ilə tədbirimiz başa çatır. Diqqətli görə təşəkkür edirik.